Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Beynəlxalq Mətbuat Mərkəzi Əli Həsənovun əlindən alınıb. Bu barədə məlumatı Turan İnformasiya Agentliyi yayıb. Məlumata görə Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə dəyəri 36 milyon manat olan Beynəlxalq Mətbuat Mərkəzi müsadirə edilib. Bu 6 mərtəbəli binada Beynəlxalq Mətbuat Mərkəzindən başqa Kaspi, Novisti Azərbaycan saytının redaksiyaları, Araz FM radiosu, RIA Novisti Agentliyinin Azərbaycan şöbəsi, Jurnalistlərin Həmkarlar İttifaqı eyni zamanda bir neçə GHT-lər yerləşirdi. Bütün bu qurumlar Əli Həsənovun nəzarət altında olub və 2019-cu il noyabrın 29-unda o vəzifədən azad edilənə qədər onun tərəfindən maliyyələşdirilirdi. Məhkəmənin hökmü ilə 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilmiş kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun sabiq icraçı direktoru Vüqar Səfərlinin əmlakları müsadirə edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən onun paytaxtın Xətai rayonu 8 noyabr prospekti 23 ünvanda yerləşən qeyri yaşayış sahəsi, Xətai rayonu Əhmətli qəsəbəsi, Əhmətli 9 küçəsi, ev 14 ünvanda yerləşən torpaq sahəsi, Binəqədi rayonu Göradil kəndindəki 0,1104 hektarlıq bağ sahəsi, Xətai rayonu Lütfizadə küçəsi, ev 18A ünvanı, İsmayıllı rayonu Ticran kəndində yerləşən 0,1 hektarlıq torpaq sahəsi, İsmayıllı rayonu Ticran kəndində yerləşən 0,119 hektarlıq torpaq sahəsi müsadirə edilib. Eyni zamanda onun Mercedes-Benz ML350, Volkswagen Touareg və Toyota Land Cruiser marka avtomobilləri, bundan başqa Binəqədi rayonu Novxanı kəndində yerləşən 0,1223 hektarlıq torpaq sahəsində olan 701 nömrəli 192,8 kvadrat metrlik bağ evi, Binəqədi rayonu Novxanı kəndində yerləşən 291 kvadrat metrlik bağ evi, oğlu Seymur Səfərliyə aid olan Xətai rayonu 8 noyabr prospektində yerləşən 23 nömrəli evin birinci mərtəbəsindəki 39 kvadrat metrlik qeyri yaşayış sahəsi də müsadirə edilib. Məhkəmənin hökmünə əsasən Səfərlinin 300 min manatı və oğlunun hesabında olan 500 min manatı da, Baş Prokurorluğun depozit hesabına qoyulmuş 200 min manat vəsaiti də müsadirə edilib. Bugün bloger Ata Abdullayeva hökm oxunub. Məhkəmənin hökmü ilə o 7 il müddətinə azadlıqdan məhrum edilib. Ata Abdullayev Cinayət Məcəlləsinin 182-ci maddəsi ilə ittiham olunur. Hökm oxumamışdan əvvəl Ata Abdullayeva son söz verilib. O son sözünü deyərkən dəfələrlə ağlayıb və deyib ki, nə səhvə yol verdiyini bilir və buna görə dəfələrlə üzr istəyib. Və bundan sonra da 100 dəfə üzr istəməyə hazırdır. Daha sonra Abdullayev deyib ki, 8 aydır ki, 4 divarı görür və bir də balaca yerdən uçan quşları. Stat, 8 aydır 4 divarı görürəm. Bir də balaca yerdən yuxarıda quşlar uçanda onları. Arzularımı da quşlara deyirəm. Mən bugün aldığım nəfəsə görə göydə Allaha, yerdə cənab prezidentə, Mehriban xanıma borçluyam. Kimisə sözünü kəsmişəmsə, hansısa balacanın, prezidentin yaxınlarının xətrinə dəymişəmsə, böyüklərdən də, kiçiklərdən də dönə-dönə üzr istəyirəm. Mən bilirəm ki, nəyə görə buradayam. Mənim 3 balam var. İki atam, Heydər Əliyev isə mənim babamdır, cənab prezident isə mənəvi atam. Statın sonu. Xatırladaq ki, Ata Abdullayev martın 12-sində Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları tərəfindən saxlanılmışdı. O, əvvəllər hərbi xidmətdən yayınmaya və onlayn şəkildə kartlardan uğurluq edib təyyarə bileti alıb başqalarına satdığına görə də məhkum edilib.
Gəncə Ağır Cinayətlər Məhkəməsində Gəncə Şəhər Nizami Rayon İcra Hakimiyyətinin sabit başçısı Məharət Mustafayev, Gəncə Şəhər İcra Hakimiyyətinin Memarlıq və Şəhər Salma İdarəsinin sabit rəisi Əli Rüstamov və Ərazin Qəhrəmanovun cinayət işi üzrə məhkəmə istintaqı yekunlaşıb. Prokuror Məharət Musayevin və Əli Rüstamovun 6 il, Ərazin Qəhrəmanovun 5 il müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Eyni zamanda o, Ərazin Qəhrəmanovun barəsindəki polisin nəzarəti altına verilmə qətimkan tədbirinin ləğv edilməsini və məhkəmə zalından həbs olunmasını tələb edir. Məhkəmə prosesi yanvarın 10-una təyin edilib. Avropa İttifaqı ilə Azərbaycan arasındakı saziş hazırdır. Bu barədə məlumatı Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin sədri Fərid Şəfiyev illik yekunlarına dair keçirdiyi mətbuat konfransında deyib. O deyib ki, sazişin bəzi müddəaları ilə bağlı fikir ayrılıqları var. Fikir ayrılıqları yaradan məsələ isə enerji qiymətləri Azərbaycanın Ümumdünya Ticarət Təşkilatına üzvlüyü və ən əsası isə Azərbaycanın Avropa İttifaqına satdığı qazın qiyməti ilə bağlıdır. Belə ki, Avropa İttifaqı Azərbaycandan qazı daxili bazara satdığı qiymətə almaq istəyib. Lakin bu, Azərbaycanın iqtisadi maraqlarına ziddir. Şəfiyev bildirib ki, əgər müddəalarla bağlı güzəştə gedilsə, saziş yaxın zamanlarda imzalana bilər. Ermənistan Azərbaycanla Ermənistanı birləşdirəcək dəmir yolu xəttinin qiymətləndirilməsini aparıb. Ermənistanın Ərazi İdarəetmə və İnfrastruktur Nazirliyinə verilən məlumata görə, dəmir yolunun bərpasına çəkilən xərclər təxminən 226 milyon dollar təşkil edəcək. Məğrib bölgəsindəki işlərin isə 221 milyon dollara başa gələcəyi gözlənilir. Dəmir yolu hissəsinin uzunluğu təxminən 45 kilometr olacaq. Nazirlikdən deyilib ki, əlavə infrastruktur yaradılmasından və onun tikintisinin dəqiq dəyərindən yalnız layihənin texniki iqtisadi əsaslandırılması tərtib edildikdən sonra danışmaq mümkün olacaq. Nikol Paşinyanın dekabrın 24-də mətbuatda verdiyi açıqlaması Ermənistanda geniş narazılığa səbəb olub. Onun bu müsahibəsindən ən çox narahatçılıq keçirən isə Dağlıq Qarabağın qondarma parlamenti olub. Belə ki, qondarma parlament Nikol Paşinyanın verdiyi müsahibəni sərt şəkildə pisliyib və bəyanatla çıxış edib. Bəyanatda deyilir, Arçaxın taliyi heç bir siyasi qüvvənin insarı olmayıb və olmayacaq. Dekabrın 24-də Nikol Paşinyanın müsahibəsində səsləndirilən bir sıra təhlükəli və təhrif olunmuş fikir və ideyalarla bağlı Arçax Respublikasının geniş ictimai və siyasi dairələrinin rəy və mövqeylərini təqdim edərək öz narazılığımızı və hiddətimizi bildiririk. Qarabağ erməniləri onların mövqeyi nəzərə alınmadan hər hansı mövqenin ifadə edilməsinin yol verilməz olduğunu bildirirlər və Qarabağın gələcəyi ilə bağlı qərar qəbul etmək hüququnu özlərində saxlayırlar. Beləliklə, Nikol Paşinyanın sonuncu çıxışı görünür Yerevanla Qarabağ ermənilər arasında dərin uçurum yaradıb və bu gərginlik getdikcə daha da artacaq. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə, dekabrın 29-da Bakıda və Abşeron yarımadasında hava dəyişkən bulutlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək. Gecəyə doğru bəzi yerlərdə yağış yağacaq. Cənub küləyi axşam şimal küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 2-4, gündüz 7-11, Bakıda gecə 2-4, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 80-90% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə isti olacaq. Dağlarda isə gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.